5-də 5-də heyecan dolu, coşku dolu bir günə hazır olun. O səs Türkiyədə əsil səs-küy salan ifaçılarımız ilk dəfə 5-də 5-də. Elnur Hüseynovun Evru gündəşi seçməsinin əsil səbəbi açıqlanacaq. Hansı iştirakçı münsiflərdən narazı qaldı? Yarışmanın ən maraqlı, ən gizlin pərdə arxası məqamlarından canlı-canlı 5-də 5-də xəbər tutacaqsınız. 14 yanvar, gözünüz bizdə olsun.